19-cu fəsil Rasulullah sallallahu aleyhi ve sellemin yerişi barədə varid olanlar. 123-cü hədis. Abu Hüreyrə radiyallahu anhu demişdir. Mən Rasulullah sallallahu aleyhi ve sellemdən daha yaraşıqlı insan görmədim. Günəş sanki onun üzündən nur saçırdı. Ha belə yerişində Rasulullah sallallahu aleyhi ve sellemdən daha tez yeriyən bir kimsə də görmədim. Sanki yer onun ayaqları altında kağız tək bükülərdi. Biraz öncə yanımızda olar, sonra bir də baxardıq ki, artıq xeyli irəlləmiş, bizi geridə qoymuşdur. Bizə onunla ayaqlaşmaq çox çətin gəlirdi. O isə adi addımlarla addımlayırdı. Hədisi Tirmizi Əhməd İbn Hibban rəvayət etmiş və Şüeyb Ərnavud onun Həsən olduğunu demişdir. Peyğəmbər sallallahu aleyhi ve sellemin yerişi barədə əvvəlki hədislərdə də danışmışdıq. Növbəti iki hədis də həmçinin əvvəlki hədislərdə keçib 7-ci və 5-ci hədislərdə. Biri Əli ibn Əbi Talib radiyallahu anh'ın nəvələrindən biri İbrahim ibn Muhammed'in rəvayət etdiyi hədisdir. Həmin hədisdə deyir ki, Əli radiyallahu anh'ın Peyğəmbər sallallahu aleyhi ve sellemi vəsf edərkən deyərdi, yeridikdə sanki hündür bir yerdən enirmiş kimi ləngər vurardı. Digər hədisdə, yəni Əli ibn Əbi Talib radiyallahu anh rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yeridikdə sanki hündür bir yerdən enirmiş kimi ləngərlənirdi. Bu hədislər barədə əvvəlki hədislərdə danışmışıq. Bu iki hədis 124 və 125-ci hədislərdir.